Deməli, siz polisdən danışdınız, çox maraqlı bir yaxınlarda Mərkəzi Seçki Komissiyasında müşavirə oldu və orada Daxili İşlər Nazirinin müavini polis general-leytenant Oqtay Kərimov da çıxış elədi. Düzdür, həmin o çıxışın videosu hər yandan silinibdir. Deməli, belə bir nazir müavininin fikirlərinə baxın, internet məkanının və sosial şəbəkələrinin davamlı monitorinqi aparılacaq seçkilərin normal keçməsinə mani olmaq niyyəti daşıyan pozucu qüvvələr vaxtında müəyyən ediləcək barələrində tədbir görüləcək. Seçki bitəndən sonra bülletenlər və protokollar polisin müşayiəti ilə aparılacaq. Qanunsuz aksiyaların ictimai asayişin pozulması hallarının qarşısına alınması üçün bütün tədbirlər görüləcək. Yəni burdan belə çıxır ki, bu seçkinin MSK yox, daxili işlər yox, əvvəla qanuna görə seçki məntəqələrinin mühafizəsidir, bülletenlər mühafizədir, polis aiddir. Burada qeyri-adi bir şey yoxdur. Amma bu bəyanatın bir şəkildə verilməz. Sən kimsən ki, hardan biləsən, tutaq ki, mən mətbuata çıxışım, sən hardan biləsən ki, bu seçki prosesində müdaxilə edim. Axı bu sənin kompetensiyanda seçki komissiyası var. Mən əgər qanuna zidd bir fəaliyyət göstərdim, seçki komissiyası mənim namizədimi qeydiyyat almayacaq, seçkiyə buraxmayacaq, o addım atacaq. Daxili İşlər Nazirinin bu məsələyə aidiyyatı var. Mətbuatın belə monitor keçməyə, daxili mətbuat şurası var. Yəni bu artıq bu özü siqnal verir ki, polis əlin qolunu sırmalayıb, bu seçkiləri polis nəzarəti altında bir var, sən mühafizə tədbiri görürsən, məntəqəni mühafizə. Bir də var, sənin nəzarətin altında bir seçkin keçirməsinə cəhd edirsən. Sənin nə ixtiyarın var seçkin keçirməsinə bu cür müdaxilə eləyəsən? Qanunda var. Polisə rolu nədən ibarətdir? O roldan kənar hər hansı bir addım atsan, sən özün cinayətkar vəziyyətə düşəcəksən. Baxın, mən bir dəfə xəbərdar edirəm. Seçkilərin saxtalaşdırılması dövləti cinayətdir. Qeyri-qanuni hakimiyyətin qəsb edilməsidir. Azərbaycan konstitusiyasına və qanunlarına görə çox ağır cinayətdir. Bugün bəzi seçki komissiyasının üzvləri, dairə komissiyasının üzvləri, sədrləri deyirlər ki, bir də tapşırıq verirlər, saxtalaşdırırlar, biz neyniyək, nəminə. Heç kəs fərdi məsuliyyətdən qutara bilməz. Sizə tapşırıq verənlər lazım gələndə çıxıb qaçacaqlar. Quranda da var, deyir, onların başçıları dedilər ki, dandılar, dedilər ki, lap biz sizə deyirik, eləməyərdiniz. Hətta dinlə bağlı belə bir məsələ var. Sabah da heç kəs yəbsə sahib çıxmayacaq. Və siz yer məhkəmə qarşında dövləti cinayətə görə məsuliyyət daşıyacaqsınız. Hamı bilməlidir, keçkin saxtalaşdırması dövləti cinayətdir. Dövlət çevrişinin bir formasıdır. Sən xalqın iradəsini saxtalaşdıra bilməzsən. Xalqın iradəsinə qarşı çıxa bilməzsən. Qardaşım, bu qədər pulunuz var, bu qədər adamınız var, deyirsiniz 700 min üzvünüz var, o var, bu var, xalq sizi sevir. Gəlin qanunu, konstitusiya uyğun edin da bizi. Gəlin azad və rəqabət məcəlləsi qəbul olunur. Bu rəqabət məcəlləsi ancaq elə bizneslə bağlı deyil. Seçkidə də bir rəqabət var. Həmin məcəlləni gəlin tətbiq eləyə seçkiyə. Qoy rəqabət aparan tərəflərin hamısı qanun çərçivəsində rəqabət aparsın. Yoxsa sən gedəcəksən, dövlət orqanlarını cəlb edəcəksən, orada seçkini saxtalaşdıracaqsan, seçkinin nəticəsini kimisə xeyrinə dəyişdirəcəksən və s. və s. Sonra da deyəcəksən, mən qalib gəldim, mən demokratik bir seçki keçirdim, mən qanunlu bir seçki keçirdim və yaxud da seçki ilə bağlı kimsə mövqə bilir, Daxili İşlər Nazirinin cinayət qanunu. Qardaşım, sənin nə ixtiyarın var? Deməli, belə çıxır ki, polis indidən bir xüsusi vəzifə götürür də üstünə. Hörmətli tamaşaçılar, yayımızı bəyənin, paylaşın ki, auditoriyamız daha da... İndi də polisdən danışırıq ki, polislə bağlı xalqda olduqca mənfi rəy var. Bəli, siyasi proseslərdə də iştirak elədiyinə görə polislə bağlı çox mənfi rəy var. Polisin özündə cinayətkarlığıyla bağlı çox mənfi... Hər yerdən deyirlər ki, çox yerdə işitmişəm ki, mən bu narkotik maddələrin satılmasında ayrı-ayrı polisçiləri şəxsən iştirak edirlər, nəzarət edirlər. Mənim yanıma bir nəfər gəlmişdi Sumqayıtdan, deyirdi ki, məni İlham Əliyev qəbul eləsin, mən deyəcəm Sumqayıtda bu narkotiklərin satılmasında kim iştirak edir. Mən dedim, niyə bu səni narahat edir? Qardaşımın da uşaqların ailəsi pozulub, mənim də uşaqlarımın ailəsi narkomaniyaya görə pozulub. Biz heç cürə mübarizə apara bilmirik, çünki bunun dalında polis dayanır. Yəni, nə demək istəyirəm? Bugün polis özünü xalqın gözündən salmamalıdır. Hamı polisə inanmalıdır. Hamı bilməlidir ki, polis onun daxili təhlükəsini təmin edən 4-5 orqanından biridir. Yoxsa sən çıxırsan MSK-nın iclasında meydan oxuyursan, ha biz belə tutacağıq, biz belə... Sən get cinayətçi qardaşın mübarizə apar. Sən get polis işçilərinin mənəvi saflığını da mübarizə apar. Minlərlə faktlar var ki, məsələn, bu və başqa adam hansı işlərlə məşğul. Cinayətkarlıq başarıb gedir, sən bütün diqqətini seçkiyə cəlb edirsən. Seçkin sənə nə aidiyyatı var? Seçkini dövlət orqanları keçirdi. Bəli, mühafizə işinə sən baxacaqsan. Kimsə gəlib orada... Orada müəyyən məsafədə yəni. Müəyyən məsafədə durmalısan, seçiciyə təzir eləməməlisən, müdaxilə etməməlisən. O, indi baxın, Naxçıvanda təcrübə necədir, Bahir bəy?
Deməli, dairə komissiyası deyil ki, məntəqələrə. Siz bir də qanmazsınız, yazarsınız protokolla, səhv yazarsınız. Kimə nə qədər səs lazımdır? Səsləri də götürün, protokolla gəlin dairəyə, dairədə bunları yazacaq. Deməli, məntəqələrin də protokolları. Keçən seçkidə də mənim qardaşım rəhmətli birinci Qarabağ əlili idi, birinci qrup əlil. Əbdülməmmədov, Rasim Məmmədovun, şəhid Rasim Məmmədovun atası. O bir dənə məntəqədən protokol ala bilmədi, çünki məntəqələr bağlanan kimi məntəqələr götürdü, şeylər getdilər Babəkə. Dairəyə. Ki dairədə. Heç o saymağı məsləhət bilmədilər. Heç o qutudan ilan çıxıb, bəlkə heç o qutudan kağız deyil, adi kağızdır. Yəni bu dəfə də əgər bu cürə bir seçki planlaşdırırsa, mən elə hesab edirəm ki, yanlış bir yoldasınız. Ceyhun Ağayev, səs namusdur, səs şərəfdir, səs kişiliyin özüdür, səsinə sahib çıx Azərbaycan xalqı, bizim səsimizlə cinayətkarlar bizə zülm etməsin. Belə əlbəttə, əgər insanlar öz səsinə sahib çıxmırsa və indi o deyirək ki, cəmadə, sən necə səsçi saxtakarlar, cəmadə etiraz eləməməlidir, hakimiyyətin qəsb edilməsində vətəndaşların birbaşa müqama çoxu var, polislər icazə almayacaq, ki, qoy görür məhlə bu hakimiyyəti qəsb eləyir, sən icazə verməyəcək, miting eləyim. Vətəndaşlarımız bir şey bilməlidir. Azərbaycan Konstitusiyası hər bir vətəndaşa hakimiyyətin qeyri qanı qəsb edilməsində müqavimət hüququ verir birbaşa özü də. Yəni icazəsiz, micazəsiz. Konstitusiyada xalqın qeyri qanunu hakimiyyətə eləcə də onun istedad və qabiliyyətlərinin azad inkişafından mani olan hakimiyyətə üstən hüququ verir bir beynəlxalq hüququdur. Sən kimsən ki bu şeylərə müdaxilə etsə bilmədiyin işlərdən danışırsan? Vətəndaşın, vətəndaş görürsə ki, əgər orada saxtakarlıq varsa, xalqın səsi təhrif olunursa, hakimiyyət qəsb olunursa, onun bəli bir anvasitə müdaxilə hüququ var, müqamət hüququ var hakimiyyətin qəsb edilməsində. Bunun üçün nə prezidentin çağırışına ehtiyac var, nə kiminsə çağırışına ehtiyac yoxdur. Konstitusiya birbaşa bu hüququ vətəndaşa verir.